Hər bir mövzu seçib nəzmə çəkir. Hər bir mövzu seçib nəzmə çəkir. Mən də dedim Əli haqqında yazım, eşq adına xidmət edim. Təo əzəldən bu zərif mətləbə diqqət yönəlib. Əli ibn Əbi Talib necə dünyaya gəlib? Fatimə bint Əsəd şəhr-ür-Rəcəb gündə cümə təvaf etsin deyə evdən sülə çıxmışdı demə. Qəflətən ağrı tutur, Kəbəyə doğru yol alır. Edir Allah həmin an möcizə divar yarılır. Ana bətnində uşaq lavhə-rəhmət daxil olur. O müqəddəs yerə rəhmət, bərəkət nazil olur. Budur Allahu nevi Kəbədə göz açdı Əli, gəlişi ilə cəhana, aləmə nur saçdı Əli. Hələ Beytul Hərami Fətümə tərk eyləmədən, necə övlad doğulub, məğzini dərk eyləmədən, o mübarək vücuda Kəbədə lütvetdi Xuda, uşağın ismin Əli qoy deyə yüksəldi nida. O Əli kimi sürəcək ömrünü parlaq və təmiz, olacaq Əhmədə hər mənada qardaş dəkəziz. Rəsulullahun əhat yoldaşı Həzrət Xədicə necə ilk iman edən kəsdir. Əli də eləcə o nübuvvət qoxusun hissədən ilk insan olub. Onun nima onu da peyğəmbərə ilk iman olub. Yenə qoymuşdu qədəm 10 yaşına, ismi gözəl, hətta qılmışdı namaz Məkkədə hər kəsdən əzəl. Bu özəl xislət ona lütf idi bir əhsan idi, həm ona tərbiyəçi, pak seçilən insan idi. Beləcə gəncliyini sürdü ibadətlə Əli, yeddi qüdrət çağına güc və cəsarətlə Əli, gecə gündüz qoruyub dinini mərdana kimi, dolanardı Rəsulun başına pərva ona kimi. Bir gecə məkkəlilər görünə qərar verdi Nihan Allahın elçisini öldürələr yatdığı an amma kafirlərin idba urəməlin Allah ona hicrət et əmrini verməklə edir ağah ona Bizə bu hadisə haqqında yazır olı kitab Uca Allah onların hiyləsinə verdi cavab Bu kibir ayədir Allah kəlamın tutma ucuz Sūratul Anfalı ox eylə nəzər ayə 30 Nebiy Allah suyu qəs taqda xəbərdarlıq edir, Əli peyğəmbər üçün görünə fədakarlıq edir. Gecə zülmətdə onun tək yatağında uzanır. Evə giricək Quraysh kafiri şaşğın dayanır. Niyə ki yatan kəs Əlidir, evdə deyil xətmi-rəsul. Belə bir təhlükəyə cürət edər hansı oğul? Ədân al-Battal alidir, belə müt hiç bir kişi ona yox bənzər olan qeyri cəsarətli kişi yox, əgər şək gələsən bu əli olmaz heç vaxt, Bəqərə surəsi ayə 207-yə bax. O zaman baş verən hər qəzvədə olmuşdur Əli, özü də hər zaman öncərgədə olmuşdur Əli. Gəl onun mən sənə bir-bir zəfərindən danışım, hünərindən, fiqarundan, təpərindən danışım. O Bədrdə elə bir auz eləmişdir ki, Xuda deyib Əhsanəliyə verdi ləqəb Şir Xuda. Ühüt haqqında deyim diqqət ilə eylə nəzər görəğam Heydər kerrar necə göstərdi hünər indi göydən yerə Cibril tərəfindən bu şuar nə əleyinin nə də ol zülfəqarın bənzəri var dəriniz qoydu o gün tarixa xəndək döyüşü yeniyetmə Əli və pəhləvan Əmrin görüşü Çav fərin şauha qəzəb versə də iyrən cəməli siyrib zülfüqarı vurmadı səbr etdi Əli çün onun davası pərverdigərə xaltir idi yoxsa ilk andaca məhf eyləməyə qadir idi Azazıq varğal edib zərbəsini endirdi ona o haramzau da kəsin ömrünü çatdırdı sona bu demə Allah rəsulu nitqi cemaətdən uca vurulan zərbə dedi kull ibadətdən uca Necəmət eyləməyim mən Əbi Təlib balasının Allah ol şəxs ilə fəth eylədi Xeybər qalasın həm ona məxluqatun əşrəfi etmişdi dua həm əzəldən özü xauliq ona güc etmiş etə o hələ Xeybərdə döyüş başlamağa vardı zaman Əliyə verdi zəfər bayrağını fəxr-i cəhan Cəngə gircək gətirir lərzəyə meydanı Əli, zərbə vurmazdı hədər Allahun aslavını Əli, qocaman ordu düçar oldu, nəcir dərdi sərə ki Əli Havris ilə mərhəbi sərmişdi yerə, o zaman güc əlidə açdı özən dauzəsini, qoparıb Xeybərin at digərə dərvazəsini Beləliklə Əliyə qarşı tərəf məğlub olur. O alınmaz qalanı fəth eləmək mənsub olur. Əli haqqdır deyə hər bir dəyişin qalibidir. Bilir hər kəs bunu Mövlа o nə hünər sahibidir. Belinə dəstiziləh geyməyi bilməzdi gərək. Çünki düşmənlərə heç vaxt çevirməzdi kürək. Hələ bu haurəsidir var Əlidə öylə məqam nəfəz ilətdir o dərk eyləyə bilməz bir adam elə bir kəsdir o kəs İblisi heyrətdə qoyub doğulandan onu öz qəlbinə həsrətdə qoyub Belə tək vası olan, laiq idi öndər ola, xautəmil-ənbiyadan sonra gələn rəhbər ola. O qədirxum günüdür ki, buna diqqət yönəlir. Rəsulallaha o gün vəhylənir, ayə gəlir. Nə gəlir? Sənə Rəbbin tərəfindən gələn i təbliğ elə. Bunu etməzsə nəgər höccəti nəsiki idi hələ. Daha ətraflı baxın. Maide 67. Üst tutup ümmətə məhbubü bəşər arz etdi mənə vacibdir qadir xumda yığıb ümmətimi yeni rəhbər seçərək xətm edəmiz höccətimi Aranızda iki şey, Quran ilə Əhləbeyt sizə məndən bir əmanətdir deyə etdi keç. Dedi onlar bilin ayrılmayacaq məhşərədə. Bu əmanətdən uzaq düşməyə bir bəndə gərək. Məsələ başqa önəm kəsb eliyirdi bu səfər Əliyə gör necə peyğəmbərimiz verdi dəyər. Mən kimin rəhbəriyəmsə ona rəhbərdir Rəli. Yəni məndən sonra siz ümmətə sərverdirdir. Əli o mənim canışinimdir, mənə qardaşdır Əli, açıq aşkar bu da Musa ilə Harun məsəli. Yenədə üst tutaraq Haqqın uca dərgahına əl açıp xətmin Rəsul etdi dua Allahuna. Əlini kim ki sevər, bəslə məhəbbət sən ona, yox əgər düşmən olarsa özün ol düşmən ona. Əhməd öz borcunu nədao eyləməyə nail olur. Yeni bir ayə gəlir. Məidə 3 nazil olur. Allahın lütfünə bax. Gör necə vəhyi elədi o. Sizə öz naimətimi xətm elədim, söylədi o. Hansı gündən əl-rəhbərliyi icra etdi, o xilafətdə ədalət evini inşa etdi. Nə zaman görsə idi xalqı şikayətdə Əli, olub adil həmişə hökmü qəzavətdə Əli, digərün varmı biri çatısın ədalətdə ona, nə də bir bənzər olan yoxdur səxavətdə ona, rükü halında zəkat vermiş idi Həzrət Əli, Məidə 55-ə bax bizə gör kimdir Vəli Əli təvhid kimi bir ilmin əzəl mənbəyidir. Əli İslamda olan fikrin əsas mənşəyidir. Ən gözəl təfsir edən nautiqi Qurandır Əli sahilə olmayan hikmət dolu ümmandır Əli Nə səaudətli bu peyğəmbərə olmaq kürəkən, nə fəxrəurlətli bu peyğəmbərə olmaq kürəkən. Buna rəğmən yenə də o hamıdan sauda idi. O Əli ki, hələ xəliqətdən əsil zauda idi. Nə qədər istəsə də ömr eləsin sakit heyat, yenə də xavricilər həzrəti qoymurdu rahat, onların vay halına, doğru yola gəlmədilər, o imamət nurunun qədrini heç bilmədilər. O gecə məzlum mağam Kufədə məsciddə idi, qapılıb Rəbbünə hər kəsdən əlau hiddə idi. Onu rəhmet dənizində elə bil yanğılar, fəqət indi pozacaqdır sükuti fırtınalar. İbn Mülcəm deyə bir nənəcibim fikrinə bax. Lənətullahi alayhin halə bir məkninə bax. Əyilib səcdə edərkən əlini yavrələdi, üzü dönmüş necə Zəhra ürəyim pavrələdi. Yıxılır avlı hidayət sütuni, ah, o zaman ağamız feyizə çatır mahimi bavrək Ramazan. O Hüseynlə Həsənin qəlbinə qəm hakim olur, dəfn olarkən ona Cəbrayil özü xadim olur. Cəm olup izdiham arxa, mələk üç ön tərəfə, o yetimlər atasın dəfn eliyillər necəfə. İndi gəl fikirlə gör halatı Zeynəb necədir, o xanım Fatimənin qoyduğu məktəb necədir? Necə olsun ürəyin dərtdürüyüb, qəm bürüyüb, acı həsrətlə dolan gözlərinin nən bürüyüb, bu qədər məhnnətə Zeynəb necə dözsün anasız, o gecə qaldı bütün əhli müsəlman atasısız? Sən bir öş saydığını say, o fələy görünə sayır. Bu nuşaməhli duyarkən belə bir şayə yayır. Əli qılmazdı namaz, məscid arao, Heydər arao, Əlinin qətli haram, Mehrəpara, minbər arao. Bunu bilmirdimi bəs Şamdakı bədbəğcə mahat Əli haqq qeylədi hər an. Əlisiz yoxdu necat. O ki öz qatilinə qarşı nəzakətli olur, qoruyur haqqın onun hər dəmədə adaletli olur, amma zalimlərə qarşı hər an isyanda idi, bir ömür eşq ilə haqq uğruna meydanda idi. Kim ona iman edər, cənnət rızvan qazanar. Kim onu inkar edər, nauri cəhənnəmdə yanar. Çox şükür Allah'a ki, mən də tərəfdarəliyəm, adım Aslan dəreli, eşqi ilə yavrəliyəm. İnşallah edərəm mən onu sevməkdə davam, dönər olsa maqamın haqqı mənə olsun aram, dönər olsa maqamın haqqı mənə olsun aram